Ermənistanın baş naziri Nikol Paşinyan Azərbaycanla sərhəddin necə qorunmalı olduğuna dair özünün sadəcə üçüncü və əvvəlkilərdən tam fərqlənən planını irəli sürüb. Belə ki, Paşinyan hökumətin iclasındakı çıxışı zamanı Ermənistanın Azərbaycanla sərhəddin necə deyirlər, bəzi hissələrinin mühafizəsini ölkənin Milli Təhlükəsizlik Xidmətinin sərhəd qoşunlarına həvalə etməyə hazırlaşdıqlarını bildirib. Baş nazir bu planı hökumətin 2021-2026-cı illər üçün proqramını təqdim edərkən açıqlayıb. İstat, bizim proqram və plan bundan ibarətdir ki, Ermənistan Milli Təhlükəsizlik Xidmətinin sərhəd qoşunları tezliklə sərhəddin daha çox hissəsini nəzarətinə götürəcək. Həmin hissələrə nəzarətin silahlı qüvvələr tərəfindən onlara təhvil verilməsindən sonra bu planda sərhəd qoşunlarının sayı artırılmalıdır və islahatlar keçirilməlidir. Statın sonu. Baş nazirin fikrincə bu plan Ermənistanın dinç regionlar gündəmə can atdığını göstərir. Bu isə o deməkdir ki, Ermənistan mühafizə etdiyi yerlərə sülh zonası kimi baxır. Onun fikrincə sərhədçilər hərbi yox, dinç zona hesab edilən sahələrdə məsuliyyəti öz üzərlərinə götürürlər. Maraqlıdır, Ermənistan Azərbaycan sərhədinə sərhədçiləri yerləşdirəcək, yoxsa yerləşdirməyəcək? Bir sözlə Paşinyan Ermənistanın Azərbaycanla Türkiyə ilə olan sərhədlərinə sülh sərhədi kimi baxa biləcəkmi? Məsələyə münasibət bildirən Yeni Yol Partiyasının sədri Ramil Hüseynovun fikrincə, bunu indidən proqnozlaşdırmaq çox çətindir. Ona görə ki, Paşinyanın bunda nə dərəcədə səmimi və qərarlı olacağını demək çətindir. Bu, bir tərəfdən Paşinyanın siyasi iradəsindən, digər tərəfdən isə Ermənistandakı xarici oyunculardan, xüsusən də Rusiyadan çox asıldı. Bu xarici oyuncuların sözü gedən məsələdə necə mövqe tutacaqlarından, onların maraqlarının Ermənistanda uzlaşacağından yoxsa toqquşacağından asılı olan məsələdir. İkinci Ermənistan Azərbaycanın sərhədlərini tanısa, bu reallaşa bilər. Yox, əgər tanımasa, o zaman bu o qədər də real görünmür. Başqa bir tərəfdə Paşinyanın nə edəcəyi çox vaxt bəlli olmur. Bundan əvvəl Paşinyan Azərbaycanla sərhəddə ATƏT-in Minsk qrupunun həmsədri olan ölkələrdən, o cümlədən Fransa və Amerika Birləşmiş Ştatlarından sülh məramlı qüvvələrin yerləşdirilməsinə çağırmışdı. Daha sonra o fərqli mövqe tutdu, bildirdi ki, Azərbaycanla bütün sərhəd boyu Rusiya sərhəd qoşunlarının dayaq məntəqələri yaradılacaq. Paşinyanın bu planı açıqlamasından sonra Əskipara kəndi istiqamətində Rusiya sərhəd qoşunlarının bölmələri yerləşdirildi. İndi isə Paşinyan erməni sərhədçilərinin yerləşdiriləcəyini deyir. Bu baxımdan hansısa proqnoz vermək çətindir. Baxaq görək proseslər hansı istiqamətdə gedəcək. Bütün bunlarla yanaşı partiya sədri hesab edir ki, Ermənistanla sərhədlər möhkəmləndirilməlidir.